Sədər bəy, ilk öncə verişə başlamamışdan öncə istərdim ki, belə bir qrup var, özəlləşdirmə çekləri uğrunda mübarizə aparan şəxslər bir birlik yaradıblar və onlar məndən xahiş elədilər ki, bu simvolik olaraq çekləri, özəlləşdirmə çeklərini sizə hədiyə eləyək və onların haqq səsini, belə deyim, ucaltmaqda onlara kömək edək. Buyurun, bunu sizə təşəkkür edirəm. Əvvəl onu deyim ki, mən özüm də ailəmizin özəl çeklərin hamısını bugünə qədər saxlamışam, çünki ondan istifadə edə bilmədik. Bəli. Azərbaycanda mən bu barədə dəfələrlə demişəm, özəlləşdirmə əslində cinayətə kimi həyata keçirildi. Özəlləşdirmənin arxasında duran əsas məqsəd Azərbaycanın iqtisadi cəhətdən çökdürmək olmuşdu. Ona görə də özəlləşdirmə nəticəsində dövlət və ictimai əmlaka deməli məxsus 2000-dən artıq zavod fabrik qısa müddətdə dağıdıldı. Birdən-birə astronomik rəqəmlərdə işsizlik meydana gəldi. Təbii işsizliyin arxasından yoxsulluq meydana gəldi. Digər cəbhədə isə kapital qeyri-qanuni bir qrup adamın əlində cəmləşdi və beləliklə Azərbaycanda kəskin qütüləşmə meydana gəldi ki, bugünkü problemlərimizin də kökündə məhz bu ədalətsiz özəlləşdirmə və cəmiyyətdə kəskin qütüləşmə durur. Bir neçə il bundan qabaq bilirsiniz, Bakının mərkəzində bir qazıntı aparılarkən yerin altından bir neçə konteyner ağzına can dolu özəlləşdirmə çeki çıxdı. Məlum oldu ki, faktik olaraq nəzərdə tutulan sayda özəlləşdirmə çeki çap olunmuyor. Hər bir adama, adam başına bir özəlləşdirmə çeki çap olunsaydı, bu 8 milyon, 9 milyon özəlləşdirmə çekilirdi. Bunlar 20-30 milyon özəlləşdirmə çeki istəyiblər. Ona görə adamların çekləri əllərindədir, amma faktik olaraq bütün Azərbaycanın evdə deməli, əmlak özəlləşdirilir. Ümumi şəkildə Azərbaycanda özəlləşdirilən məhsələrin ümumi dəyəri həmin dövrdə ekspert tərəfindən 60 milyard dollar dəyərində dəyərləndirilmişdir. Amma Azərbaycan hökuməti bunu 4 milyard dəyərləndirdi. Bu da hər çekə düşən qiymətin, dəyərin neçə 10 dəfə, 20 dəfə aşağı olmasına gətirib çıxardı. Yəni, biri var ki, sizin çekiniz 60 milyardın birisidir, yox 4 milyardın. Və vətəndaşların da birisi də bu mülkiyyət hüququndan məhrum olması cəmiyyətdə ilk növbədə ədalətsizliyin inkişaf eləməsinə baş verir və bizim də bütün milli problemlərimiz bununla. Və bir mənalı şəkildə demək istəyirəm ki, özəlləşdirmə Rus-erməni qüvvələrinin rəhbərliyi altında həyata keçirildi. Ramiz Mehdiyev kimi adamların rəhbərliyi altında. Həm əmlak o cürə qüvvələrin, o cürə ailələrin əlinə keçdi, həm də o məhsələr inkişaf etdirmək əvəzinə, yeniləşdirmək əvəzinə hamısı dağıldı. Nazirlər Kabinetinin qərarına görə özəlləşdirilmiş məhsələləri, mən demirəm dağıtmaq, struktur dəyişikliyi üçün Nazirlər Kabinetinin qərarı lazımdır. Məsələn, tutaq ki, siz ayaqqabı fabrikini özəlləşdiribsiniz və yaxud da trikotaj fabrik özəlləşdirirsiniz. Orada istəyirsiniz trikotaj fabrikində ayaqqabı istehsal eləyirsiniz. Mütləq Nazirlər Kabinetinin qərarı olmalıdır. Çünki özəlləşdirilmiş məhsələ sənin fərdi məhsələn deyil, şəxsi mülkiyyətlə, fərdi mülkiyyəti bunlar ayıra bilmədilər. Bunlar şəxsi mülkiyyəti fərdi mülkiyyət kimi başa düşdülər və düşündülər ki, özəlləşdirilmiş məhsələ üzərində bunun sərəncam hüququ var. İstəyir dağıda, özəlləşdirmişəm, özüm bilərəm. İstəyirəm odakı stanokları əridib metal edirəm. Halbuki bilirsiniz də özəlləşdirmənin əksi bir milliləşdirmə problemi var. Sabah dövlər istənilən özəl müəssisəni milliləşdirə bilər dövlətin mənafələrinə uyğun. Bugün Azərbaycan dövləti neçədən müəssisə milliləşdirə bilər? Özəlləşdirəndə 10 minlərlə müəssisə özəlləşdirilib. Milliləşdirmədə bir dənə müəssisə yoxdur. Fikrim çatır nə baş verir ölkədə? Yəni, faktiki olaraq Azərbaycanda özəlləşdirmə həyata keçirilmir. Azərbaycanda iqtisadi təxribat həyata keçirilir. Dövlət səviyyəsində Azərbaycan iqtisadi cəhətdən çökdürülübdür. O sonradan, bilirsiniz, neft kontraktları imzalandıqdan sonra biraz neftdən gələn gəlirlər o eybi örtübdür. Amma bugün Azərbaycan adam başına gəlirə görə ümumi məhsul istehsalına görə Ermənistan və Gürcüstandan geridədir. Ermənistanda Sovet hökumətində fəaliyyət göstərən bütün fabrik zavodlar hamısı fəaliyyətdədir. Gürcüstanda fəaliyyətdədir, Belarusiyada fəaliyyətdədir, Ukrayna Rusiyada fəaliyyətdədir. Azərbaycanda bir dənə Sovet dönəmindən qalma bir dənə məhsul yoxdur. Azərbaycan mehmanxanasını, Abşeron mehmanxanasını özəlləşdiriblər. Bu iki mehmanxanaya görə Mikhail Üstünova Sovet hökumətinin vaxtında sosial əmək qəhrəmanı adı verilmişdir. Çünki Sovet arxitekturasının ən son nailiyyəti isə bunun. Baxın, hər ikisinin Sovetlər yerinə yeni otellər tikdilər.
Yani gelip həmin otellə başqa yerdə də tikmək olar. Bunlar da qalar. Azərbaycanda bu cür bir talan siyasəti həyata keçirilib. İndi bu əslində baxsan normal bir vəziyyət yarananda bu özəlləşdirmə ilə bağlı böyük bir cinayət işi qaldırılmalıdır. Məsələn, deyirlər ki, özəlləşdirmə başa çatıb. Özəlləşdirən məsələlərə də ekvivalent sən voucher buraxıbsan. Necə olur ki, hamının əlində voucher əlindədir? 1 milyon 800 min özəlləşdirmə payı var. Hə, bu dəqiqədə mənim əlimdə deyil, bizim bütün ailəmizin o özəlləşdirmə çekləri əlimizdədir, əlavə qovmamızın. İndi mən sual verim. Qadım, sən elan edirsən ki, 4 milyard dollarlıq dövlət və ictimai əmlak vardır. Biz bunu 8 milyon voucherə böldük, özəlləşdirmə başa çatdı. Bəs bu 1 milyon, 2 milyon voucher haradan çıxıb ortalığa? Deməli, saxta yolundan voucher istehsal ediblər, vətəndaşın voucheri qalıb əlinə, amma bazarda, alqı satqıda həmin o saxta voucherlərdən istifadə edib. Və digər dəhşətli bir məsələ nədir? Azərbaycanda özəlləşdirmədə məsələlərə elə qiymət qoyulur ki, məsələn, 3-4 kubikin qiymətinə böyük bir zavodu alıblar. Kim satır? Bir stanoxun qiymətini, həmin zavoddakı bir stanoxun qiymətini bütün zavoda alıblar. O cürə qiymətləri aşağı salıblar. Yəni, mən bu Azərbaycan xalqı bir şey bilməlidir. Bu deyilən məsələ hər bir Azərbaycan vətəndaşının problemidir. İşsizlik buradan qaynaqlandı, yoxsulluq buradan qaynaqlandı, harınlaq buradan qaynaqlandı, xalqa düşmən olan qüvvələr buradan nəhəng kapital sahibi oldu. Faktiki olaraq Azərbaycana qarşı bu iqtisadi təxribat dövlətçiliyimizin zəifləməsi cəmiyyətdə iqtidar müxalifət münasibətlərinin düşmənçiliyi müstəviyə keçir. Eləcə də ordumuzun zəifləməsi, eləcə də nüfuzumuzun dünyada zəif. Bütün bunların hamısı birinci başladı o yanlış yox, cinayətkar özəlləşdirmə siyasətində. Ona görə də mən bu özəlləşdirmə qrupun fəaliyyətinə dəstək verməyə hazıram hər cürə siyasi. Çünki zatən mən uzun illərdə də kitabımda, məqalələrimdə də bunu yazmışam.